Vətən müharibəsində igidlik göstərmiş hərbiçilərimizə reportajlarımız davam edir. Kanal 13-ün bugünkü müsahibi Füzuli istiqamətində gedən döyüşlərdə böyük igidlik göstərən, bir ayağını itirən Xudatlı Samiddir. Samit döyüşdə başına gələnlərdən, itirdiyi döyüşçü yoldaşlarından və onun yaralı halda döyüş meydanından çıxaran dostlarına qədər danışdı. O, bildirdi ki, bir ayağını itirməsindən baxmayaraq yenidən döyüşə əsker yoldaşlarının yanına qayıtmaq istəyirdi. Amma həkimlər və sağlamlığı təbii ki, buna imkan verməyib. Daha ətraflı qəhrəmanımızın dilindən eşitək. Birinci ondan başlayaq ki, neçə ildir hərbidə xidmət edirsiniz və müharibənin ilk günlərində nələr yaşadınız və necə başladınız? Mən Xudatlı Samid Ramazanoğlu 2017-ci ilin mayın 29-unda müddətdən artıq hərbi qulluqçusu kimi Beyləqəndə əməliyyat taburunda, keçmiş adı həmlə taburunda xidmət etmişəm. 2020-ci ilin sentyabr 27-sindən Vətən müharibəsində də başlayandan Füzuli uğrunda gedən döyüşlərdə iştirak eləmişəm və orada yaralanmışam. İstərdim yaralanmağımı həmin məsələdən danışım. Deməli, 27-ci biz döyüşə girəndə böyük ruh. Füzuli istiqamətində. Bəli, bəli, Füzuli istiqamətində. Bizə çox gözəl, sevinirdi. Həm də onların ilk səngərinə artıq girəndə, ilk səngərində heç kim yoxdu. Hamısı qoyub qaçmışdı səngərinə. İlk səngərindən sonra... O nə ilə bağlı idi qaçmaqları? Qorxusunda yoxsa artilleriyə vurulmuşdu? Qorxusunda. Həm də bizim artilleriya arzulardan bizə dəstək göstərirdi. İlk səngər boşdu. Artıq biz ikinci eşalından keçəndə orada iki erməni gördük. Bir zabit, bir əsgər. Onların ikisini də məhv elədi və zabitin əlində məhvi çanta var idi, sənədlər. O yerə düşdü, onu götürdü, bir də onların silahına. AKS silahı var idi, onu götürdü, artıq üçüncü yaşalına, üçüncü səngərə doğru irəliyirdi. Artıq üçüncü səngərdə təbəyə Bir sağ verin, o məhvi sənəd deyirdiniz, onu vaxtında arxaya göndərə bildiniz, yoxsa qaldı sizdə? Bəli, bəli, arxaya göndərə bildi vaxtında. Artıq təbəyə biz çıxanda, təbədə, ilk təbədə mənim komandırımı güllə yara saldı. Baş leytenant Abbasov, leytenant Paşayev, Riyad de müddətdən artıqlardan güllə yara saldı. İlk tibbi yardım onları göstərdi orada. Ondan sonra biz onların yanında adım bir nəfər saxladı. Ondan sonra biz qalan şəxsiyyətlərdən yarım qrupları bölünüb qabağa getdi. Çətin idi Füzuli istiqamətində döyüşmək. Ona görə düşmənin bütün canlı qüvvəsi, texnikaları ən çox Füzuli istiqamətində yerləşmişdir. Orada yaşadığın ən belə gərgin hansı anlar? O sözsüz ki, müharibə hər anı gərgindir. Gərgin anlar 8 nəfərli qrupla, biz yarım qrupla biz ermənin postuna daxil olduq. Onlar bizi o qədər qabağa buraxdılar ki, bizə bir dənə güllə də atmadılar. Artıq biz posta daxil olandan sonra biz puskaya düşdük mühasirəyə 8 nəfər heyətlə. İlk F1-i çəkib atdılar ayağımızın altına, onda kiçik gizir Süleyman Samirlan onda yaralandı, ona tibbi yardım göstərdi, elə tez bazardı, ona görə ki, biz onların postunun içində idi. Hansı şəraitdə sizi mühasirəyə almışdılar? Mühasirəyə deməli, biz onların postuna girdik, dairəvi manqa deyilən bir yer var idi. Dairəvi manqada bizi həddindən artıq onların qüvvəsi çox idi, orada gizlənmişdi. Bir tağımdan çox olardı qüvvələri, iki tağıma yaxın olardı. Onlar bizi pis puskaya saldılar. Puskudan həmin ərəfədə 4 nəfər biz şəhid verirdi orada. 4 nəfərlə həmin puskunu biz dəf etdi. Həmin insanları məhv etdi düşmənə və həmin postu öz əlimizə keçirdi. Artıq əyləşdi puskuda. Ondan sonra bizə artıq canlı qüvvə bizə köməklik gəldi. Deməli, döyüşün üçüncü günü... Bir sual verim. Orada təbii ki, qarşı tərəfdə artilleriyadan istifadə edirdi. Kömək gəlməyi sizə çətinlik yaratmıyor. Yəni, çətin gəlib çıxmırdı da mı? Çətinliklə gəlirdi. Ona görə onların artilleriyası vururdu. Bizim şəxsiyyət və yaxud da texnikamız çətinlik gəlirdi. Çox çətin gəlirdi. Hətta belə bir şey deyim ki, onların füsusi təyinatlı qüvvəsi bizi altıdanda cəhd göstərdi. Biz bunun qarşımızı uğurla ala bildik də.
Deməli, onlar bizim dili bilirdi, xüsusi kəşfiyyat qrupu. Biz elə bildik, bizim kəşfiyyat qrupumuzdan bizə kömək gəlir. Biz dedik ki, durun, kimsiniz də? Orada bir nəfər qayıtdı, əlini qaldırdı beləsinə havaya, deyir ki, atmayın. Artıq biz hər kəsin üstündə Azərbaycan bayrağı var da bildirmək üçün. Biz artıq bayrağı sinəmizin üstündən çıxardı bir eləyəndə, artıq onda başladı bizə ateş tutmağa. Onlardan 3 nəfəri məhv etdi, qalan 6 nəfəri şəxsiyyət isə qaçdı girdi səngərə. Həmin səngərə də biz koordinat verdik arxaya. Arxadan onları məhv etdilər. Artırıya. Bəli, artırıya onları, minəmət onları məhv etdi yerindəcə. Sizin yaralanma necə baş verdi, hansı şəraitdə? Deməli, döyüşün 3-cü günü, 29 gün ortadan sonra hər kəsin bir mövqeyi bir ağrıdı. Məlum məsələ idi ki, biz onların səngərini almışdıq da. Səngərdə idi. Onlar minəmətlə, pulemətlə bizə ateşə tutmuşlar. Minəmətlər deməli səngərin həm içini vurdular, həm də səngərin qabaq tərəfini. Dörd bir tərəfi minəmətlə ateşə tutulmuşdu. İlk minəmət atanda döyüş yoldaşı mənim yanımda idi. Döyüş yoldaşıma minəmətin qəlpəsi tutdu belini. Bunun belini qəlpə artıq tutan sonra, bu yaralanan sonra uşaqları çağırdı. Buna təxliyə elədi həmin ərazidə, döyüş meydanında. Ondan sonra mən məcburdum artıq mövqeyimi dəyişməyə. Silahımı da götürdüm, artıq səngərdən düşəndə mövqeyimi dəyişəndə. Necə deyimiz, o an həqiqətən hər dəfə yadıma düşəndə mən yəni inana bilmirəm də hələ həyatda varam ya yox. Sol ayağımı attım səngərdə, növbəti səngərə daxil olanda. Sağı götürən artıq mərmi, minəmət mərmisi yanıma düşdü. Mərmi nəticəsində mənim sağ ayağım orada getdi. Bir də yəni çox sayılı qəlpələr almışdım da mən. Həddini artıq qan çox etmişdim. Bəs özü necə idarə etdiniz həmin vaxtı? Həmin vaxtı 2 dəfə uşaqlardan çağırdım. Həm də 2 dəfə süründüm qabağa. Demək ikinci mərmim qoyub başıma düşməsin. Sağ olsun mən kömək edən döyüş yoldaşlarım. Bədəlov olsun. Həsən Cəbrayıl olsun. Sonra baş kapitan Abdurrahmanov olsun, yəni mənim komandirim hətta oradaydı, Həşim Muzavid olsun. Uşaqların mütləq adları mən deməliyəm də, ona görə onlar nəinki mənə. Onlar hər kəsə kömək göstərdilər. Həsənov Cəmrayı tək başına gizir idi. O sizi inandırıb ki, 20-dən çox şəhid meydini özü tək başına çıxardı döyüş meydanında. Təxminən nə qədər məsafə idi çıxartmaq dediyin ərazi? Onlar belə 200-300 metr olardı. Tək başına yerirdi. Güllələrin altında. Həlbəttə. Artıq uşaqlar mənə ilk tibbi yardımı göstərəndən sonra mən artıq dərə boşluğunda beteri qalmışdı. Siz inansınız ki, o dərə boşluğuna mən çətinliyinə aparıb çıxartdılar da. Həm qan itirməyi dayandırmaq, həm BTR artıq mənim mindirmək, artıq dörd bir tərəfi vururdular, ateşi məruz qalmışdı bir. Artıq sağ olsun, mən dərin təşəkkürümü bildirirəm Ramazana, BTR sürən sürücüyə. O mənim vaxtında çatdırmışdı, o maniyələri dəf etdi. Siz inansınız ki, münəmmətin mərmisi dörd bir tərəfə düşür, bu insan o mərminin içində nətər manövr eləyirdi, keçirirdi, dedi. Onu biri Allah bilir, biri orada iştirak edən uşaqlar. Kapitan Abdurrahmanov bizim MT-muzu da minnətdaram ona. O MT olan şəxs, siz inansınız ki, mənə görə düz ora gəlmiş, səngərdə döyüşürdü. Mən bu halımı gördü, o mənə nə qədər psixoloji cəhətdə mənə kömək oldu. Qorxma, heç nə sənə olmaz, darıxma. Ayağınız da tamam ki, qırılmışdı. Ayağım tamam üzülmüşdü, bir dənə dəridən sallanmışdı. Sağ olsunlar uşaqlar, ondan sonra sizə inandırım ki, artıq mən xəstəxanaya yerləşdirəndən sonra Şirvan xəstəxanasına minnətdaram. Siz inansınız, bizim uşaqlarda, ordumuzda o qədər sevinirdi ki, uşaqlar. Yaralı olan yoldaşlarım zəhbəyə yenə getmək istəyirdi, sizə inandırım. Onlardan məsələn misal çəkə bilərəm Gizir Süleymanov.
Məmməzadə Elşən. Sinan üçün Məmməzadə Elşənə 27-ci ilk döyüş başlayan günlə. Qolun bu hissəsindən güllə yarası almışdı, amma güllə qalmamışdı, çıxmışdı. Bu insan özünə adı ilk tibbi yardımı qoymadı, heç ona kömək eləsin. İğnəni qoymadı ki, biz ona ilk tibbi yardımı göstərək ki, bəs qabağa getmək üçün. O insan yaralı olan qolu ilə də döyüşürdü, döyüşü yəni dayandırmadı. Bir sual verim. Təbii ki, bu vətənpərvər olmaq, vətən üçün döyüşmək insanın içindən gəlir. Amma bir məsələ də var, hərbi sirlər bilmək. Siz ümumiyyətlə o döyüşən vaxtlarda, sizin komandiriniz, ümumiyyətlə qrup rəhbəri yaralananda ya qərar vermə qabiliyyəti olmayanda, siz həmin vaxt hansı addımları atırdınız, necə planlaşdırdınız ki, onun yoxluğunu hiss elətdirməyəsiniz? Düzdür, ilk növbədə bayaqları ilk danışanda qeyd etdim ki, baş leytenant Abbasov ilk yaralandı. Bölüğün zampaliti o idi. Ondan sonra biz bölük komandirindən başladı artıq qabağa keçməyə. Ondan sonra bizlə bərabər bizim hərbi hissə komandirin müavini kapitan Məmmədli Turat bizim yanımızdaydı. Həmişə bizə dəstəkdir. Minnətdarım ona da. Yəni hamısı bütün komandir heyəti şükürlər bir komandirlərdən baş leytenant Abbasov yaralanmışdı. O şəhid oldu. Şəhid zirvəsinə ucaldı. Amma qalan komandirlər mən yaralı olanın kimi, yəni şükür Allah sağdır. Amma hal-hazırda oyla bağlı təlimatlar sizə necə idi ki? Təlimatlar yarım qruplara bölünürdü ki, içimiz az olsun. Yəni əraziyə görə içimiz az olsun. Bir qrup, məsələn, bölü komandiri qrup rəhbərliyi edirdi. Bir qrupa Cizir Süleymanov, bir qrupa Leytenov Quliyev. Yəni bütün bizdən demək olar ki 50 metri biraz arxada, yəni necə bütün yəni ərazini görmək məqsədi ilə bizə kapitan Məmmədli Turat bizə yəni dəstə göstərirdi, yol göstərirdi, buradan gedin, oradan gedin, bura minalanmış yerdir, yəni hamısı rabitə vasitəsilə bizə satılır. Bəs sizə dincəlməklə bağlı vəziyyət necə, nə qədər müddətdə döyüşürdü, sonra istirahat edirdi? Sizə inandırım ki, heç mini yəni fikrində müharibə vaxtı dincəlmək keçir. Ya, hər halda yaraları sarmaq, qidalanmaq. Deməli, yaralı olan şəxsi ilk növbədə ilk tibbi yardım onları göstərəndən sonra artıq biz arxaya məruz edirdik. Təxliyə qrupu gəlib yaraları yəni çıxardır döyüş meydanında. Bizim komandirlər kömək edirdi, aparırdı, yer vardı, müəyyən olmuş yer, ərazi. Orada sandırqaya yaralı qoyub, təzələndən yenə qaydırdılar döyüş meydanı. Ona görə döyüşü yarımçı qoymaq olmazdı. Hər bir 5 dəqiqədən bir, yarım saatdan bir yaralı olardı. Şəhid olan olardı ki, onları yəni çıxardı təhvil vermək üçün arxaya. Belə bir sual da verək, bilmirəm bu sual nə qədər düzdür bunu vermək. Təsəvvür edin ki, eyni vəziyyətdə qızğın döyüş gedir, amma eyni zamanda da sizin yaralı əsgər yolu, hərbiçi yoldaşınız. Həmin vaxtı bəs qərarı nəyə əsasən verirdiniz? Döyüşçü yoldaşımızı çıxardaq, yoxsa döyüşü davam etdirək? İlk növbədə yəni, bu müharibənin öz qayda qanunu var. Baxır sənin şərait var, baxır reyk və uyğun olaraq. Əgər hamısından qabaq vətəndir, bu torpaqdır. Mən əgər yaralı olana, yəni mənim yanımda adam olmasın, mən tək olsam, yaralı olana kömək eləsəm, o məni də vurub, yəni öldürəcək. Yəni ilk növbədə yəni mən onun qabağını almalıyam ki, onu susturmalıyam, onu məhv etməliyəm ki, mən öz yaralı yoldaşıma kömək eləyim. Amma vaxt çatdıran kimi və əsas da ona görə baxırdım onun vəziyyətinə ki, hə, o özünü artıq idarə edə bilir. Artıq ona mən tibbi ləvazimatımı deyəsəm, o özü özünə tibbi yardım göstərə bilərsə, hə, ona bütün tibbi ləvazimatımı tez cəlb bir şəkildə verirdim ki, özünə kömək etsin. Bütün hərbiçilərə özünə ilkin tibbi yardımı göstərmək üçün tapşırıq, yəni öyrədilmişdir. Bəli, hamısı biz yəni əməliyyat taburu olduğumuza görə, yəni bizə müəyyən olmuş dərslər keçirilmişdi, məşqlər olunmuşdu. Hər günümüz bizim dərslə, yəni məşğul olmağımız keçir, hər günümüz. Sən vəziyyət, yaxşı, keyfin əfalın, canın başın. Nə qəşə düşürsən belə? Biz yan qabağa. Hə, gəl, gəl. Yaxşındır, hə? Yer, yer, ayısa. Eşdirsən, Almanya'da el koyuyorlar adama, özü düz gozdasın.